tütündən imtina et mobil tətbiqi istifadəyə verilib. Tətbiqi ilk dəfə işə saldıqda gün ərzində çəkilən siqaretlərin orta sayı, onların qiyməti, həmçinin tütün çəkmədən imtina edilən tarix daxil edilir. Bundan sonra proqram sizin tütün çəkmədən imtina müddətinizi, çəkmədiyiniz siqaretlərin sayını, qənaət etdiyiniz vaxtı və pulu göstərəcək. Tütündən imtina et mobil tətbiqi Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən Ümumdünya Səhiyyə Təşkilatının ölkə ofisinin dəstəyi ilə yaradılıb. Mobil tətbiqini telefonunuzda iOS və Android sistemləri vasitəsilə yükləmə mümkündür.